Salam əziz izləyicilərimiz, biz hal-hazırda Masazır qəsəbəsindəyik. Burada belə bir həyət evimiz satışa çıxmışdır. Mən ilk öncə sizə bir məlumat verim. Düz magistral yola yaxın məsafədədir. Gördüyünüz kimi düz yola yaxındır. Sot yarımının içindədir, kupcalıdır. Belə bir girişi var gördüyünüz kimi. 4 otaqlıdır, 2 mərtəbə. Burada belə bir mənzilimizin görünüşüdür. Burada belə bir podvalımız var. Və mənzili daxili ilə sizi tanış edim. Bura mənzilimizin giriş hissəsidir. Gördüyünüz kimi çox gözəl və zövqlə təmir olunub. Burada belə bir qladovkamız var. Üzbəüzdə sanitar qovşaq. Birinci mərtəbənin sanitar qovşağı. Burada geniş mətbəx. Gördüyünüz kimi çox geniş mətbəxi var. Mətbəx mebeli yığılmayıb çünki indi alan adam öz zövqünə uyğun yığdıra bilər. Burada da belə bir geniş, səliqəli zalımız var. Bir daha qeyd edirəm, həyət evi yola çox yaxın məsafədə yerləşir və qiymət də çox münasib və uyğundur. Kupcalıdır. Kupcalı mənzildir. Və belə bir pilləkənimiz var. Pilləkəni də göstərdim sizə. Yəni ikinci mərtəbəyə qalxırıq. Mənzilimiz 4 otaqlıdır. 3 dənə də burada yataq otağı var. İndi mən yataq otaqları ilə də sizi tanış edim. Bura bir yataq otağımızı. Bura ikinci geniş olan yataq otağıdır. Gördüyünüz kimi. Və bu üzbəüzdə belə bir, bu da yataq otağı kimi istifadə oluna bilər, genişdir. Və burada ikinci mərtəbənin sanuzeli var. Hər mərtəbənin öz sanuzeli var. Və burada belə bir balkonumuz da var ikinci mərtəbədə. Deməli, bir daha qeyd edirəm, mənzilimiz 1.5 sotun içində yerləşir, kupcalıdır. Yola çox yaxın məsafədə yerləşir. Demək olar ki, 15-20 addım, belə deyim. Yəni, yaxın məsafədədir. Həyəti də kifayət qədərdir, yəni bir maşınlıq yerləşir. Əlavə məlumat almaq üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz. Kanallara abunə olmağı unutmayın. Çox sağ olun əziz müştərilər.